Azərbaycanın üç maarifçi qadınlarından biri olan Həmidə xanım Cavanşir 1873-cü ildə Şuşa qəsəsindən Kəhrəzli kəndində zamanının görkəmli maarifçi ziyaalısı, tarixçi Əhməd bəy an ailəsində dünyaya göz açmışdır. Ailə məktəblərində təhsil alan Həmidə xanım hələ gənc yetmə illərində rus dilini səlis qavrayaraq o dövrün qızları üçün səciyyəvi olmayan yüksək intellektə geniş dünya görüşünə malik olmuşdur. İlk həyat yoldaşı İbrahim bəy Davatlı robcəfədə həlak olandan və atasını itirəndən sonra Həmidə xanım Cavanşir Kəhrizlidə ata mülkünü idarə etmişdi. 1905-ci ildə Tiflisdə Mirzə Cəlin Məmmədqulzadə ilə tanış olur və 2 il sonra onlar ailə qururlar. Ancaq bu izdihab çoxlarına xoş gəlmir. Lakin Həmidə xanım bütün maneələrə cəsarətləsinə gələrək Mirzə Cəllalə fədakâr ömür yoldaşı olmaqla ustad sənətkarın ən yaxın maarifçi silahdaşı, ziyalı həmdəmi olmuşdur. Tarix Həmidə xanım Məmmədquluzadəni böyük xeyriyətçi, fədakâr insan kimi yaddaşlara həkk edib. Həmidə xanım 1912-ci ildə Kəhrizlidə öz vəsaiti hesabına məktəb açır və burada dərs deyir. O xatirələrində yazırdı ki, "Kəttə oğlanlarla qızların bir yerdə oxuduğu məktəb açmaq atamın mənə vəsiyyəti idi." Müdirəcəllinin vəfatından sonra da ölkənin ictimai-ədəbi həyatında fəal mövqe tutan Həmidə xanım Yazıçılar İttifaqına üzv seçilmiş, ömürlük yoldaşlan əsərlərini tərcümə etməklə yanaşı, böyük sənətkarla bağlı xatirələrini böyük ustalıqla qələmə almışdır. Həmidə xanım Cavanşir 1955-ci ildə vəfat etmişdir və Fərqi küyabanda dəfn olunmuşdur.